Azərbaycan İrandakı səfirliyinə keçən həftə olan hücumdan sonra hazırda İranda vəziyyət necədir? Azərbaycana qarşı münasibət, reaksiyalar nədir? Iranian officials are clearly upset about the way the Azerbaijani side has reacted. İran hökuməti açıq-aşkar Azərbaycanın bu hücuma reaksiyasından narazıdır. Onlar ümid edirdilər ki, özlərinin dediyinə görə hücum edən şəxsin Azərbaycan səfirliyi ilə şəxsi məsələsinin olması ilə izah etmələri kifayət edəcək. Ancaq vəziyyətin gərginləşməsi, Azərbaycanın səfirliyin əməkdaşlarını çıxarması İranı xeyli pərt edib. Ancaq eyni zamanda İran hakimiyyəti qəribə şəkildə sükutu qoruyur. Onlar mediyadan da istəyiblər ki, bu barədə spekulyasiya etməsin. Hətta Azərbaycanın İrana casusluq etdiyini dediyi onlarla şəxsi həbs etməsindən də danışmırlar. İran rəsmiləri açıqlamalarını da ölçüb-biçib verirlər. Belə görünür ki, onlar gərginliyi azaltmağa və problemi diplomatik yollarla həll etməyə ümid edirlər. Belə hücumlar əvvəldə baş veribmi? There have been attacks, there are examples of attacks inside Iran against the embassies. İranda əvvəllər də səfirliklərə hücumlar olub. Buna nümunə olaraq İslam inqilabının ilkin vaxtlarında ABŞ səfirliyinə edilən hücum və orada müxtəlif şəxslərin əsir götürülməsi faktını göstərə bilərik. Son olaraq isə Əhmədinecadın prezidentliyi dövründə Britaniya səfirliyinə hücum baş verdi. Və bunu edənlər hökumətə yaxın olan və sərt siyasi xətti dəstəkləyən şəxslər idi. Bundan əlavə, Səudiyyə Ərəbistanının Məşəd şəhərində yerləşən konsulluğuna edilən hücumu da qeyd etmək olar. Məhz həmin tarixdən sonra Səudiyyə ilə İran arasında gərginlik artan istiqamət üzrə inkişaf etdi. Lakin bu cür hücum, yəni silahlı şəxsin səfirlik işçilərinə qarşı odlu silahdan istifadə etməsi ilk dəfə baş verir. İranda nə vaxtsa bu tip hücumun olduğunu xatırlamıram. Bilirəm ki, İranda hökumət nümayəndələri ilə danışa bilmirsiniz. Bəs İran hökumətinə yaxın media nə yazır? İnqilab keşikçilərinə yaxın media nə deyir? Iranian Foreign Ministry is somehow and clearly refusing to make any statements that İranın xarici işlər naziri bu məsələ ətrafında daha çox spekulyasiyanın yaranacağından ehtiyatlanaraq bu barədə hər hansı bəyanat verməkdən imtina edir. Lakin hökumətə yaxın olan kütləvi informasiya vasitələri və ya İnqilab Keşikçiləri Korpusuna yaxınlığı ilə seçilən Taslim Xəbər Agentliyi Azərbaycanın bəyanatlarından sonra yazdığı məqalədə rəsmi Bakını tənqid etdiyini görürük. Onlar bildirirlər ki, Azərbaycan hökuməti açıqlamalarında daha ehtiyatlı davrana bilərdi və ya İranın vəziyyəti daha da aydınlaşdırması üçün bir az gözləyə bilərdi. Amma rəsmi Bakı vəziyyəti fərqli istiqamətdə yönəltdi. Səfirliyə edilən hücumu nəzərdə tuturam. Məqalənin bir hissəsində Azərbaycan hökumətinin cavab verməli olduğu bildirilən iki sual qeyd olunub. İran prezidenti rəisi Azərbaycan prezidentinə zəng etdi və bu məsələnin üzərində işləyəcəklərini və bütün səviyyələrdə Bakı ilə əməkdaşlıq edəcəklərinə söz verdi. Bəs nəyə görə Azərbaycan tərəfi İranın bu mövqeyini göz ardı etdi? Məqalə bunu sual edir. Digər məqam isə ondan ibarətdir ki, məqalədə iddia olunur ki, səfirlik binasındakı təhlükəsizliklə bağlı, xüsusilə də digər səfirlik binalarından fərqli olaraq, Azərbaycan səfirliyinin binasının yaşayış binasına oxşaması, eləcə də müşahidə cihazları ilə kifayət qədər təchiz edilməməsi barədə Tehran bir neçə dəfə Bakı ilə müzakirələr aparıb. Lakin məqalədə əslində səfirlik binasının İran tərəfindən qorunmalı olduğu yazılmayıb. For that that's building. What I was going to ask. Isn't it Iranian police who needs to provide security? The argument from the Azerbaijani side. Azərbaycan tərəfinin arqumenti budur ki, və videodan da aydın görünür ki, silahlı şəxs asan şəkildə səfirliyə daxil olur və orada heç kim bunun qarşısını almır. Bu isə təhlükəsizliklə bağlı bəzi suallar yaradır. Fikrimcə, İranda səfirlik binasındakı təhlükəsizliyə cavabdeh olan şəxslər bütün bu ciddi suallara cavab verməlidir.
serious questions about the security of the embassies. Azərbaycan və İsrailin müdafiə nazirləri bu həftə telefonla danışıblar. Bu yəqin ki İranı qıcıqlandırıb, amma eyni zamanda bu İranı dərindən narahat edən bir məsələdirmi sizcə? They have repeatedly and publicly said. Onlar dəfələrlə ictimai şəkildə açıqlayıblar ki, Azərbaycan və İsrail arasında əməkdaşlığın dərinləşməsindən məmnun deyillər. Onlar açıq-aşkar bununla narazıdırlar və bəzi xəbərdarlıqlar da səsləndiriblər. Azərbaycan İsraillə münasibətləri dərinləşdirdikdən sonra Bakı və Tehran arasında gərginlik böyüyürdü. Eyni zamanda bu da faktdır ki, Azərbaycan və Ermənistan arasında baş verən müharibə və bu münaqişədə Ermənistanı dəstəkləməklə bağlı İranın verdiyi qərardan sonra İran Azərbaycanın şimal-qərb əyalətlərindən olan bəzi məşhur din xadimlərinin eləcə də tanınmış şəxslərin Azərbaycanı dəstəklədiyini görəcəkdik. Nəticədə Tehran son olaraq Azərbaycana birbaşa dəstək göstərməməyə qərar verdi. Azərbaycanın İrandan istədiyi dəstəyi ala bilməməsi də Bakı və Tehran arasında gərginliyi pik həddə çatdırdı. Düzünü desək, İsrail və İran arasındakı düşmənçilik heç kəsə sir deyil. Azərbaycan da İsraillə əlaqələrini getdikcə dərinləşdirir və bu amil Tehranı təsirli formada narahat edir. Sizcə bu daha böyük münaqişəyə çevrilə bilərmi? Bu gərginlik bizi hara aparacaq? It's a very hard question and we will know. Bunu demək çətindir, amma biz bunu növbəti bir neçə həftə ərzində görəcəyik ki, iki ölkə fikir ayrılığını arxada qoymaq üçün necə davranır. Ancaq Azərbaycanın Təbrizdə konsulluğu bağlamamaq, açıq saxlamaq qərarı yaxşı əlamətdir. Bu onu göstərir ki, onlar bütün diplomatik kanalları bağlamaq fikrində deyillər. Görürük ki, tərəflər ziddiyyətləri həll etmək və digər müstəvilərdə diplomatik əlaqələri saxlamaq üçün müxtəlif yollar tapmağa çalışırlar. İran hakimiyyətinə də məlumdur ki, rəisi prezident olduqdan sonra Bakı və Tehran arasında ziddiyyətlər fərqli müstəviyə keçib. Bu İlham Əliyev və İbrahim rəisi bir-birini sevmədiyi üçündürmü? I think it was the Azerbaijan's Hesab edirəm Azərbaycanın Ermənistanla müharibəsi İranı məcbur etdi ki, bu məsələdə tərəf tutsun. Yəni İran Ermənistanın yanındadır. I guess although they're not Rəsmi Tehran açıq şəkildə tərəf tutduğunu bildirməsə də, hökumətin bununla bağlı bəyanatlarında Ermənistanla necə yaxın olmağa çalışdıqlarını müşahidə etmək mümkündür. Gərginliklə bağlı sualınıza gəldikdə isə ümid edirəm ki, Azərbaycan və İran arasında mövcud olan açıq diplomatik kanallar vasitəsilə ziddiyyətləri tezliklə aradan qaldırmaq mümkün olacaq. Çünki hamımız bilirik ki, bu regionda yaşanan gərginlik asanlıqla idarə etmədən çıxa bilər. That could easily go out of hand.